Salam güzel sevgili izleyicilerim. Mən Maksud Mahmudov, həmşəkimizin qarşınızdayım. Deməli, bu günləri ayın 23 dekabr Milli Məclisin iclasında 125-34-dən uzaq, həmşə qoyun deyirik, amma qoyun demək olmaz. Qoyun biz həmşə qurbanlıqda, orucluqda istifadə edirik. Qoyun halal heyvandır. 125-34-dən uzaq şərəfsiz, mənlisiz məxlullardan biri olan Razı Nurullayev, köhnə cəbhəçi, çox belə bir qəribə çıxış edib, köhnə cəbhəçi. Mən həmişə deyirdim ki, əzizləyicilər, bu həmin o deputatdır. Vaxtı ikən xalq cəbhəsində mavin olub cəbhədə, sonra qayıdıb olub iqtidar. Mən həmişə deyirdim ki, qorxba adamdan ki, xalqın içindən olub gedir, iqtidarın qucağında oturur. Qorxma adamdan ki, iqtidardan, hakimiyyətdən gəlir xalqa tərəfdir. Quruşanır. Məsəl üçün, Gültəkin Hacıyev Milli Məclisin deputatı olub, İlham Əliyevin seçki kampaniyasını irəli sürənlərdən biri olub, Əli İnsanov 90-millərdən olub, Səhiyyə Nazı olub. Ən balacası mən, heç kim olmadım. Amma bizim üçümüzdə canımızla, başımızla sadiq xalqa tərəf keçmişik. Razı Nurullayev. Sən axı Allah qəni qəni rəhmət eləsin. Sən axı Əbülfəz Elçibəyin məktəbini keçmişsən. Nə tez satıldın? Hə, məhluq, qoyun bundan sonra demin, ha millət, deputatlara qoyun demin 3-4-dən uzaq. Ay, eşşək, bax sizə eşşək hələm azdır. Xalqın içində xalqı tərifləyirsən, Milli Məclisin seminarında durub deyirsən ki, sağ olsun bizim İlham Əliyev, deməli, bu 7 dənə torpağı aldı, 7 dənə torpağı aldı. İlham Əliyev sağ olsun, aldı, amma nəyi? Torpaqlarımızı İlham Əliyev almadı. Torpaqlarımızı 3000-dən çox şəhid qardaşlarımız, balalarımız, 3000-dən çox yarısı olmayan qazilərimiz, bugünkü gün soyğun altında olan balalarımız aldı. Aldılar, sağ olsunlar. Amma necə? Adı bizim, dadı özgəsdir. Hələ bilinmir. Amma adı bizim də almışıq da, yenə sağ olsun. Amma biz bu necə almışıq ki, bugünkü gün Ruslar orada hegemonluq eləyir. Çünki İlham Əliyevin açarı Rusun əlindədir. Kaş Erdoğan əlində olaydı. Bu necə ola bilər ki, bugünkü gün Laçında magazinlərdə siqaret, produkt magazinlərdə ermənilər işləyir, parixmaxırlarda ermənilər, çayçılarda ermənilər. Bunu mən yalan deyərəmsə, bunu mən YouTube-dan görmüşəm də, saldatlarımız gedəndə göstərirlər. Saldatlarımız gedirlər, ciblərindən erməni pul, orada ermənilərin tübəlindən pulunu alırlar, erməni puluna siqaret alırlar, Zakir Əsanov burnundan gildir-gildir gəlsin saldatın payokuna göz dikirsən. Bax, orada deyirsən ki, güya təmin bu, məhluq, Razı Nurullayev. Deyirsən ki, Əli İnsanov da xaindi, Əli Kərimli də. Nəyini xain eləyiblər? Deyiblər ki, İlham Əliyev kaş Rusaq belə əyilincə, kaş Türkə əyilib, 3 dənə Türkün hərbi bazasını yaradaydı da. İndi mən, bax, səni gör kimi oxşadıram. Mən indi bir video göstərəcəm. Razı Nurullayev, amma incimə ya, məndən birdən, yəni sən də öz işindir, mən səni qoy səsini alın, burada biraz musiqi var, mən səni bir adama göstərəcəm, bu adam da, bu adam da, buyurun əzləyəcək. Burada musiqlar xoduna alın. Razı Nurullayev, sənlə bunda mən fərq görmürəm, dinə niyə, bu bayram Nurulludur, 3 gün bundan qaba Şahdağda gedir kef edir, amma efirə gələndə də, Ağlayır ki, şəhid qardaşlarım, şəhid, halbuki, ay, obraş, şəhidlərdən, yaralılardan sənə qardaş ola bilmək. Səni üçün aktiv bir yaralılardan, sağlardan ola bilər. Durub efirdə ağlayırsan, amma 3 gündür qıxları çıxmanara gedib kef eləyirsən. Ay, petoğlu, petox. Ay, bayram nurlu. Bax, Razı Nurullayev, mən sənə bunu oxşadıram. Dinən, niyə? Çünki bu da efirə gələndə İnstagramda toliklə, zadla kömək eləyir, camahat, bunlara kömək eləmək lazım, belə-belə qırağda gəlbəs kayfında olur. Mən buradan üzümü tuturam, həmin bu şəhidlərimizin valideynlərinə, yaralılarımızın valideynlərinə, döyüşənlərin valideyn, sizə qurba olun, belə-belə petxlara, belə-belə üzlənir ağlara ağız açmayın. Eləcə də Razı Nurullayev kimlərinə ağız açmayın. Onlardan sizə xeyir olmaz, onlar kənarda öz keyfində bilər. Razı Nurullayev, bu nətər ola bilər ki, nətər ola bilər.
prezident seçkilərinə getdim. Aldı bir adam deputatlığa səs verəndə, naçalnik bilirsə onu çağırır və onu həmin an icra başçı çağırır ki, get şunla məşğul ol, eləmə səni itirək. Amma sən gəlib olursan, namizədliyi verirsən və gəlib yuxarı başda oturub, öz bizneslərin şaxəlidir. Mən biləm, yaxşı bizneslərim var, sağlığı və qismədir. Amma şərəfin, qeyrətin, namusun yoxdur ki, bugünkü gün durub Milli Məclisdən deyirsən ki, bu mühacirlərdən 5-6 nəfər var, bizi vurursan orada göy ki, Qabil Məmmədov, Süleyman Süleymanlı, Orxan Ağayev, Manaf Cəlilzadə, İmaməddin və Maksud durub bəyənmirlər bu Qarabağın alınmağını. Kim dedi bəyənmirik? Mən şəxsən özümə görə deyirəm, mən bəyənirəm, amma açarımız da olsun əlindədir. Haçan bizim bu 12 torpağımız tam Azərbaycanın əlində olar. Haçan ki, orada Azərbaycanın bayrağı dalğalanır. Haçan ki, orada bir dənə rus olmaz. Bir dənə rus olmaz. Magazinlərdə ermənilər işləməz. Laçinski daroqada da, koridorda işləməz. Onda deyirəm, qurban olaram sənə İlham Əliyev. Kişi kimi aldım. Niyə də deməyim, aldı da bunu da. Hətta mən bir dənə fikir vermişəm. Bu günləri ayın 24-də İlham Əliyevin yenə rayicinisidir. O, bundan üçüncü kələmdir. Gedir, özünə rayicini qeyd eləmir. Səfərimizə Qubatlıdadır da. Hə, baxdım, Qubatlıdadır. Ayın 24-də rayicinisi qeyd eləcək. Yenə sağ olsun. Amma görən İlham Əliyev ürəkli, təmiz o saldatların yanındadır, yoxsa reklam üçün. Əgər doğrudan da ürəklə saldatları yanında gedib, onu bir Allah bilir, o bilir. Mən gələm ki, sağ ol İlham Əliyev. Yoxsa dilər reklam üçün qeyibsə, elə maskadasız da hamımız. Bununla da əzlə-əzlərim. Səhər-səhərdir. 2 saatdan sonra mən gecə çəkirəm də. Sübh namazıdır. Allah da Allah bütün müsəlmanlarımızın namazını qəbul eləsin. Gününüz ruzulu, bərəkətli olsun. Xatadan bağdan uzaq olasınız. Əli Hüseyin TV izləyiciləri və əziz Azərbaycan xalqı. Öpürəm sizi. Sağ olun.